Dünyada ən təhlükəli peşə hansıdır deyə sorulsaydı, heç şübhəsiz ki, cavabım jurnalistik olardı. Çünki canı bahasına informasiya toplayıb cəmiyyətə çatdıran jurnalisti bu informasiyanı xəbəri cəmiyyətə çatdırdığı üçün döyülən, təhqir olunan, həbs olunan, hətta öldürülən də yenə də jurnalistdir. Təbii ki, bu, Azərbaycan reallığına xas olan bir xüsusiyyətdir. Media eksperti Xalid Ağaliyevin dediyinə görə, 2002-2005-ci ildən bu yana 500-ə yaxın jurnalist peşə fəaliyyətini yerinə yetirərkən baskılara məruz qalıb. Azərbaycan qanunları çərçivəsində jurnalistin hüquqları qorunsa da, hansısa jurnalistin bundan yararlanaraq xeyir gördüyünü hələ ki görməmişik. Ümumiyyətlə, Azərbaycanda son 10-15 ilin statistikasına baxdıqda, jurnalistlərin, peşə fəaliyyətini yerinə yetirən jurnalistlərin maneçiliyin yaradılması hadisələrinə çox sıx rast gəlinir. Ortalama hər il Azərbaycanda jurnalistlər onlarla dəfə belə olaylarla üzləşirlər. Təxminən 2002-2005-ci ildən bu yana olan duruma baxdıqda müxtəlif qeyri-hökumət təşkilatlarının, müxtəlif hüquq müdafiəçilərinin açıqladığı deməli rəqəmlərə görə Azərbaycanda ümumiyyətlə 400-dən çox, 500-ə yaxın belə hadisə baş verib. Jurnalistlər, informasiya toplayan jurnalistlər müxtəlif baskılara məruz qalıblar. Bunların içərisində jurnalistlərin döyülməsi halları da olub, ictimai əhəmiyyət kəsb edən hadisələrdən informasiya toplayan jurnalistlərin saxlanılıb polisə aparılması da halları olub və müxtəlif səpkidə belə hadisələr baş verib. Bu hadisələrin belə deyək, bu tendensiyanın ortadan qalxmamasının, jurnalistlərə qarşı belə münasibətin müxtəlif səbəbləri var. Məncə ən başlıca səbəb ondan ibarətdir ki, jurnalistləri qoruyan qanunlar effektiv işləmir. Azərbaycan qanunvericiliyi peşə fəaliyyətini yerinə yetirən jurnalistlərin qorunmasını təsbit edir. Amma bununla bağlı həm inzibati məsuliyyət mövcuddur, həm cinayət məsuliyyəti mövcuddur bizim qanunvericilikdə. Amma təəssüflər olsun ki, indiyə qədər qanunvericilikdəki bu müddəalar işə salınmayıb. Və bunun işə salınmamasının nəticəsidir ki, jurnalistin işindən xoşlanmayanlar, jurnalistlərin hər hansı bir ictimai olayı işıqlandırılmasını istəməyənlər çox rahatlıqla jurnalistlərə qarşı, onların fəaliyyətinə qarşı maneçilik hallarına yol verirlər. Son vaxtlarda da təxminən bir ay içində də jurnalistlərin mənim bildiyimə qədər 3 belə hadisə baş verib. Biri deməli həbsxana qarşısından informasiya toplayan 2 jurnalistə qarşı zorakılıq baş vermişdi. Polislər onları saxlayıb bölməyə aparmış və təxminən 4-5 saat bölmədə saxlamışdılar. Ardınca isə daha bir jurnalist kütləvi aksiya keçirən sakinlərlə bağlı reportaj hazırlayarkən fiziki baskıya məruz qalmış polis bölməsinə aparılmışdı. Öncə onu demək istərdim ki, dediyim bu olaylarda hansı ki jurnalistlər informasiya toplayır, onların hamısı ictimai əhəmiyyətli hadisələrdir. Jurnalistin tamamilə fəaliyyəti çərçivəsindədir ki, onlar həmin hadisələrdən informasiya toplasınlar və yaysınlar. Çünki cəmiyyətin bu informasiyaları əldə etmək haqqı var. Cəmiyyət bu hadisələr barədə istəyir ki, bilgili olsun və bu bilgini də ona çatdıran jurnalistdir.